saxladı. Ay lolo verdim anam saxladı. Ay lolo anama qurban olum. Ay lolo məni adaqlamadı. Hə, səsim lap əks səda verdi. Səda demiş ki, bu gün biz hara gedirik? Binə qəsəbəsində yerləşən Səda Şadlıq Sarayına gedirik möhtəşəm bir toy çəkmək üçün. Elə-belədən ay lolo, belə kərəğayı falan boş yerə deyil bunlar. Əlbəttə ki, Cənub bölgəsinin toyunu çəkməyə gedirik. Düşünürəm ki, çox maraqlı bir toy olacaq bugün. Təngə nəfəs oldum. Əgər siz də toylarınızda çox gözəl bir performans görmək istəyirsinizsə, mütləq efirdə gördüyünüz nömrələrə zəng eləyin. Biz gələk komandamızla bərabər sizin toyunuzu daha da maraqlı, daha da rəngarəng eləyək və əlbəttə ki, musiqili qonağımızı da gətirək. Biz başladıq. Düyün bağı efirdədir. Yolumuz isə Binə qəsəbəsinədir. Çimnaz və Mirşahinin toyuna möhtəşəm, əks sədası gələn Səda Şadlıq evinə yollanırıq. Əlmənim, salam eləkin, necəsiz? Xoş gəlmişsiniz. Müdiriyyət adından hər birinizdə xoş gəldim deyirəm. Səda Şadlıq Sarayının qapıları hər birinizin üzü açıqdır. Sizin kimi gözəl insanlara hər zaman biz deməli hazırıq xidmətinizdə. Buyurun. Təşəkkür edirəm sizə, Əlim Əlim. Ümumiyyətlə, zal neçə nəfərlikdir? Bugünkü toyda nə qədər qonaq olacaq? Daha sonra neçə zalı var Səda Şadlıq Sarayının? Bu haqda tamaşaçılarımıza qısaca məlumat verək. Demək olar ki, 20 ilə yaxın fəaliyyət göstərir. 4 zalı hal-hazırda fəaliyyətdədir. 550-600 nəfərlik, buyurun, 600 nəfərlik zaldır. 350-400 nəfərlik zalımız var. 180 nəfərlik zalımız var. Və bir də 150 nəfərlik zalımız var. Hal-hazırda bugünkü gündə bu zalda 450 nəfərlik qonağımızdır və digər bir zalda da toyumuz var. Bir 150 nəfərlik də həmin zalda deməli toy var. Bugünkü toyun qonaqları neçə nəfər olacaq? Neçə? Bu zalımızda 450 nəfər. Yəni 450 nəfərin xidmətində duracaqsınız. Bu zalda da 150 də o biri zalda. Yaman belə gülürsən ha. Nəsə sözlü adam oxşursan. Nəvədən, nəticədən, oğuldan, qızdan nəyin var Aybəniyə? İki qızım, bir oğlum var. Allah saxlasın, ailəlidirlər? Bir qızım evlidir, oğlum da əskər idi. Can, əskər anası da yanımızdakı, sağ salamat gəlsin inşallah. Allah qorusun bütün əskərlərimizi, sizin balanız da onların içində inşallah. Bibi, gələn kimi evləndirəsən mi onu, yoxsa nətər? Biraz fikirləşəcək, iş tapacaq özünə. Əvvəlcə ev eşik quracaq, şərait yaradacaq, sonra evləndirəcəksən, hə? İnşallah, özün olacaqsan qızı, yoxsa özünün ixtiyarına buraxacaqsan seçimi. El Allah köməyin olsun, elə deyir, yox, yox, nə bilim indi asus alma deyir. Seçimi edəcəm, ay. Özü gərək seçim. Evlənən uşaq gərək, evlənən uşaqdır mən. Gərək özü seçin. Halal olsun, ancaq gülürək, Allah səni güldürsün elə həmişə. Hə, siz getməyin, qaçmayın, gəlin yanıma görüm, necəsiniz? Çox sağ olun. Adınız nədir? Şəhlan. Laf yax, Şəhlan xanım, nə işlə məşğulsunuz? Bu nədir belə? Bu, pendir. Hara aparırsınız pendirləri? Xalodur da, zala verəcəyik. Laf yaxşı, bax, bura zal sizə yaxındır. Bütün günüm toyun, toy vaxtında musiqilər eşidirsiniz. Bəli. Sümüyünüzə düşürmü? Əlbəttə ki. Yerinizdə dingildirsinizmi? Hansı mahnını ən çox? Bax, toylarda hansı mahnı gedəndə deyirsiniz ki, filan mahnı çalınsaydı oynayardım. Çox mahnılar, Sümüyə düşən mahnılardır. Bu günləri burada bilirsiniz, hansı mahnı olacaq? İntiyanlar, nə bilir. Mən deyim, siz biləsiniz, bu son vaxtlar dəvdədir, oxuyur. Ceyran amandı ceyran, halım yamandı ceyran. Ceyran amandı ceyran, halım yamandı ceyran. Üç gün vədə vermişdir,
Xoşunuza gəlirmi? Bəli. Bilirəm ki 100% burada sümüyünüzə düşəcək rəqs edirsiniz. Maşallah, nə gözəl burnun var. Sən elə bir plastik əməliyyatdan çıxıb. Günümüz olsun. Sağ olun. Sizlə belə. Hə, bax bunları hazırlayacaqsınız. Sonra nə hazırlayacaqsınız? Bugün nə yeyəcəyik burada? Dadlı dadlı. Bütün təamlarımız dadlıdır. Yeşilib salatınız. İstalişni, mimoza, şuba, bir də qarışıq salat. Lap yaxşı. Oğuldan qızdan nə eviniz var? İki qızım, bir oğlum. Özünüz cavan görünürsünüz. Neçə yaşınız var, bilmək olar? 42. Ay maşallah, maşallah. Kukla kimi qızdır. Subaydılar yoxsa? Yox, bir qızı köçürtmüşəm. Hə, lap yaxşı. Nəvəniz var? İki nəvəm var. Allah saxlasın. Çox sağ olun. Siz sağ olun. Allah sizə də qismət edin. Sağ olun. Bu xanımlar kameranın qabağında mehribandılar, yoxsa nə şey? Lap gözəl kollektivdir. 5 ildir mən özüm bunlarla işləyirəm. Hə. Lap əla. Allah aman, Allah səni saxlasın. Nə deyirəm, ürəyə gedir gülməkdir. Yoxdur, oğlum əskərdir. Gün sabah gələcək. Allah qoy. Nəvə gözləyir. Nəvə gözləyirəm. İnşallah sağ salamat olsun. Bibi, sizin nəvədən nəticədən nəyiniz var? Maşallah, 3 dənə nəvəm var. Ay maşallah. Qızım Cəfə bölgəsindədir. Orada həyat qurur. Həyat yoldaşı oralar. Qızınız? Bəli. Hə, kürəkəniniz hərbçidir. Hərbçidir. Allah salamat elə. Mimişdidənəm. Həmişə toylarda çəkəsiz, iştirak eləyəsiniz. Xoş gününüzə gələ. Bizim verilişə baxırsınız mı? Ha, baxırıq. Sən canım, nədir verilişimizin adı? Bax, yalanları belə də çıxır, ey ortaya. Axşama ki, biz işləyik də. Başa düşürəm. Proqramımızın adı Düyün Bağdır. Deyim, həmişə məni göstərəndə deyim, bax, o qızı mən tanıyıram. Düyün Bağının aparıcısı. Yaxşı mı? Aha, baş üstə. Başımız var olsun. Xəmir yoğurub özlərini yormurlar. Bax, aparatları da var, elə qəşəkcə xəmiri, unu, suyu tökürlər ora. Xəmirimizi də yoğurur və qarışdırır. Sonra qəşəkcə kökə bişirirlər, çörək bişirirlər onlardan və verirlər süfrələrə. Salam əleyküm, yorulmayasınız, necəsiniz? Çox sağ olun, Allah köməyiniz olsun. Sağ olun, Allah sizin də köməyiniz olsun. Nə qəşək papaqlarınız var? Papaq çatmayıb deyəsən qardaşa, eləmi? Yox, evdə qoyub gəlib. Nə iş görürsünüz, nə ətidir bu? Bu mal ətidir, quyruqdur. Lülədir də, toyun lüləsidir. Kömürümüz də təzə gəlib, İsmaili kömürüdür. Qəşən kömürümüz də var. Neçə ildir məşğulsuz bu işlə, dayə? 25 il var. Ay, maşallah. 25 ildir, yəni burada işləyirsiniz, yoxsa? Yaşdan çoxdur da, yəqin. Mənim yaşımdan, yox, mənim yaşımdan çox deyil. Çox təəssüflər olsun. Hər yəyə, sağ olun. Nəvədən, nəticədən nəyiniz var? 3 dənə nəvəm var. Allah saxlasın. Onlara da öyrədirsiniz, yoxsa balacadılar hələ? Balacadır, onlar körpədir. Yəni, bayaq orada yemək qarışdıran siz deyildiniz. Hadi, oraya da baxıram burada. Nə qədər yerə baxırsan sən, nətər çatdırırsan? Hə, özdəki qazanın qapağını açır, örtür. Açanda da, örtəndə də deyir, Allah xeyir versin. Qaldıranda da deyir, Allah xeyir versin. Bir də deyilən sən canı ürəklə. Allah xeyir versin. Amin inşallah. Necəsiz dayı? Çox sağ olun. Yorulmayasın. Çox sağ olun. Nə iş görür? Hamınızı lülə eləyirsiniz? Xeyr, yəni tikəni də vurmuşum. Tikələr hazırdır, bəs ona görə soruşuram da. Hə, neçə şiş tikədir bizdə? 200 şiş tikədir, ondan sonra 200 lülə olacaq. Yəni, toyuğumuz da var. Bəli, toyuq varımızdır, lülə varımızdır, tikə varımızdır. Toyuqlar haradandır dediniz? Fermədəndir. Haradandır? Fermədəndir. Üzlə, bə, niyə gülürsən bə?
Ne deyirik? Sen son iləhnən gəl. Xanımlar və cənablar, əziz dostlar, xoş gördük sizi belə gözəl və dəbdəbəli Səda Şahlı sarayında. Sizin gürültülü alqışlarınızla günün sahibkarlarını İlşahin bəy və Çimnaz xanımı məclisimizə dəvət edirik. Elimizin adətən əzdığı olaraq günahı vanzalı sədalar altında sözsüz ki, təbrik edirik, onlara saf və ülvi məhəbbət arzu edirik. Xoşbəxt olsunlar, qoşa qarısınlar, oğullu qızlı olsunlar, ən xoş günlərə, hər zaman belə qonu qonşu, dost və qaba içərisində keçsin. Bir-birlərinə yalnız can xeyir, can eksiksinlər. Sözsüz ki, sizin üçün hazırlanmış Səda Şadlıq Sarayı tərəfindən bu şirin təamın dadına baxacaq ki, günay. Şərbətdən içəsiz ki, bütün ömrünüz boyunca bir-birinizə səsləndirdiyiniz kəlimələr bal kimi olsun. Can deyib, can eşidələr. İnşallah. Öz subaylar üçün olsun inşallah, dostlar. Amin. Biri qoysun, mini götürsün. Allah sizi çürəki bulursun. Allah sizə dağılır, çantınlaki versin. Allah sizi Allah mübarək eləsin, sizi toyu bir-birinə mehriban olun. Amin inşallah. Sənə qurban olun, bibi sənə qurban. Canım sənə qurban, gözüm sənə qurban. Allah sizə can sağlığı versin. Bir ağbiçə xeyir duası var. Ayırmasın bir-birindən nəzr eyləmişəm. Bu mahlılık ay sevgili Beləliklə, hər bazar saat 1-dən 2-yə qədər ARB TV-yə kanalı kökləyirsiniz və düğün bağına eyni zamanda bu toyu görürsünüz. Biz zaman keçdikcə yenidə mikrofonu əlimizə alıb, sözsüz ki, öz məclisimizdə bir şirini qatacaq, amma məclisin əsas ağsaqqalına sözsüz ki, söz verəcək. Cavanşir müəllim, buyurun. Söz sizindir. Dostlar, mən də sizi salamlayıram. Əziyyət çəkib gəlmişsiniz, bu gözəl günümüzü işıqlandırırsınız. Bu gözəl günümüz, bu toy məclisimiz milyonlarla seyircilərin inşallah ixtiyarına buraxılacaqdır. Bu gözəl çəkiliş bütün Azərbaycanımıza nümayiş etdiriləcəkdir, inşallah. Siz çox sağ olun, biz də bəyimizə, gəlinimizə, onun ailəsinə, xüsusilə Səda Şadlıq Emin rəhbərliyinə təşəkkür edirik ki, bizə bu şəraiti yaradıblar. Xeyirli olsun, çox sağ olun. Amin deyən dillər var olsun. Axşamınız xeyir olsun, hörmətli bu gözəl toylu düğünlü axşamımızın gözəl qonaqları, toyumuzun, toy müsatlı günümüzün iştirakçıları, hər birinizi bax, bu möhtəşəm Səda Şadlıq Sarayında salamlayıram. Qonaqlarımıza xoş gəldin verəm. Gün o gün olsun ki, mən də sizin qapımıza, subaylarınızın toyuna iştirak edək. Balalarıma da xeyir dua verirəm, xoşbaxt olsunlar. Xoşbaxt olsunlar, çörəyi bu, sizin sarayınızın. Allah mübarək edəsin. Xoşbəxt olsunlar, Allah xeyir versin, oğurlu qızda olsunlar, xoşbəxt olsun. Ay qudalar, gözünüz aydın olsun. Allah məclisimizə xeyir versin. Bravo. Bravo.
Əli müəllim, deməli biz hər dəfə toylarımıza gedirik, ya biz qonaqlara yaxınlaşırıq, ya da mən özüm sifariş eləyirəm xüsusi bir yemək. Olar mı ki, bugün də icazə versəniz, biz xüsusi bir yeməyi özüm sifariş eləmək istəyirəm? Həmişə menyudan əlavə istənilən yemək olur. Təbii ki, qonaq nəyi istəyirsə, nəyi arzulayırsə, bizdə hər zaman o mümkündür. Əli müəllim, bax, elə cənub bölgəsinin toyu olduğuna görə istərdim ki, qəşəkcə bir toyuq ləvəngisi mənim üçün sifariş eləyəsiniz, hazırlasınlar, bəhbəhlə dadına baxaq. O da mümkündür, heç də çətin deyil. Yenə təkrar edirəm, istənilən vaxt bizim sarayda qonağın arzusu yerinə yetirilir. Təbii ki, o ləvəngini də biz yaradacı dadına baxıb qiymət də verəcəyiz. Təxminən neçə dəqiqə hazır olar? Təkər də indi açıq deyə bir 15-20 dəqiqə, 25 dəqiqə bəli. Gözləyirəm 15 dəqiqə. Gəlsin.
Həsənabat noğul qoğal ləbləbi Kəlbəzəyək süfrələr eldəbi Doğrasınlar qəşəncə görək dadı necədir? Həqiqətən də Səda Şadlıq Sarayının belə təm tərahına uyğundu mu dadı da, yoxsa necə? Aha. Mən dadına baxım, sizə cavabı deyəcəm. Malımız xoş olsun, hey, xoş olsun. Hamınız anuş olsun, hey, xoş olsun. Ey, balımız xoş olsun, hey. Xoşunuz olsun. Həmşəyinə təşəkkür edirəm. Siz gələsiniz. Böyük bir məmnuniyyətlə biz gözləyirik sizləri. Var olasın. Çox sağ olun. Ekranda gördüyünüz nömrələrə zəng edin. Biz gələn sizin toyunuzu şoya çevirək. Gözünüz bizdə olsun. ARB TV-dən reklamların vaxtıdır. Reklamlar.
bizi o qədər sevirlər ki. Bax, tamaşaçılar belə biraz loru dildə deyəcəm, heç bizdən əl çəkmirlər. Cəmaat bilir də kimi çox istəmək lazımdır. Onun üçün də çox istəyirlər, sağ olsunlar. Əhmatun müəllim, bu nədir? Bax, gözümüzün kökü saraldı sizi gözləməkdə. Niyə gəlib çıxmırdınız? Valla, biraz uzaq yoldan gəlirdim. Yəni, bilirdi, Sadiq bilirdi dostumuz. Rayonda tədbirdeydim. Yəni, çalışdım gözümü çatdırım. Bilirsiniz, mənim həyatda xoşlamadığım bir şey var ki, yalan danışam. Bir də kimisə intizarda qoyam. Yəni, onun üçün çalışdım ki, gəlim çatam. Gəldim çatdım. Çox sağ olun ki, bizi intizarda saxlamadınız. Bax, bugünkü toy cəmaatı da sizi böyük səbirsizliklə gözləyirlər. İnanıram ki, ötən dəfələrdə olduğu kimi, bugünkü gündə də proqramın, restoranın mərkəzində necə deyərlər, sözün əsl mənasında böyük bir coşku yaranacaq. Allah, əlbəttə ki, Əflatun harada varsa, orada coşku var, sevgi var. Sağ olun. Elə Günay da harada varsa orada coşku var. Gedək. Bizim biraz öncə qeyd etdiyim kimi biz Ayrıba televiziyasının və Düyün Bağı proqramının adından burada çıxış edirik. Əvvəlcə bəyimizi və gəlinimizi meydanın mərkəzinə dəvət edirik. Çünki bizim sizə böyük sürpriz qonağımız var. Mirşahin və Çimnaz, buyurun zəhmət olmasa məclisin ortasına. Çox sevimli, hər birimizin əzizimiz olan... O toyda varsa hansı mahnı var? O toyda varsa əlbəttə ki, Ceyran amandı Ceyran. Sözsüz ki, sizin gürültülü alqışlarınızla. Əflatun Qubadov buyursun bizim səhnəmizə. Əflatun müəllim, buyurun. Təşəkkür edirəm, təşəkkür. Axşamınız xeyir olsun, əziz qonaqlar. Hər biriniz xoş gəlmişsiniz. Ata, analar, gözünüz aydın olsun. Miri, toyun mübarək olsun. Gəlin xanım, xoşbəxt olasınız. Bir alqış gəlsin, xoş edirəm. Bugün Günay xanım, bunlara alqış yaraşır. Mənim elimin, obamın, mərd oğullar, var olun deyirəm sizlərə. Eşq olsun sizlərə. Bir alqış da gəlsin mənim payımdan. Eşq olsun. Yəqin ki, toylarda Ceyran Amanda oynamışsınız. Bugün orijinalı olsun mu? Onda bir alqış da gəlsin. Sizin ifanızda tam fərqli olur. Bəli, bəli. Onda buyurun. Oy maşallah, buyurun meydana dostlar.
Maşallah. Devam edin dostlar. Maşallah. Alkışlar bir de gelsin ürekten. Mini. Yaxına gel. Toy senin toyundur. Senin kazanalım. Biz gelmişiz şahitlik eləməyə her birimiz. Dostlar yaxın gelsin. Maşallah, bir gün uzunlar dışlardır. Bizim elimizde babamızda hemşe böyle toy olsun. Amin. Benim kendimde, keseyimde hemşe bak böyle toy olsun. Amin. Ben de sizden konuşuyorum, ha bineliyim. Bir an işte gelsin. Teşekkürler, toyumuz devam edeyiz. Onu hiç kim sevemez.